Uşu üzrə yığma komandamız Avropa Çempionatı və Gənclərin Dünya Çempionatına hazırlığı devam etdirir. Təxminən bir ay öncə başlayan təlim məşq toplanışı söz gedən yarışlarda uğur qazanmağı hesablanıb. 30-dan çox ölkənin qatılacağı Avropa Çempionatında təmsilçilərimizi böyük rəqabət gözləyir. Buna baxmayaraq idmançılarımızın özünə inamı sevindirir. Böyük yarışlarımız var. Əsas yarışımız Dünya Çempionatı və Avropa Çempionatıdır. Birinci gələn Avropa Çempionatına hazırlaşırıq və ən əsas məqsədimiz Dünya Çempionatında bayrağımızı və Avropa Çempionatında bayraqlarımızı yüksək bir səviyyədə dalğalandırmaqdır. 2022-ci ildə Azərbaycan çempion olmuşam. İnşallah biz qabaqdakı Avropa Çempionatına, qabaqdakı Dünya Çempionatına hazırlaşırıq milli yığma komandamızla. Özümüzə tam inanmlıyıq, tam inanmlı şəkildə, tam çalışırıq və heç bir şübhəmiz yoxdur ki, ölkəmizi layiqincə dünya arenalarında təmsil edəcəyik. Uşu Federasiyasının prezidenti Azər Həsənsoy yığmaya cəlb olunacaq idmançıların azı 70%-dən medal gözləyir. Bilirsiniz ki, Uşu idman növü üzrə dünyada yeganə təşkilat, rəhbər təşkilat Beynəlxalq Uşu Federasiyasıdır və onun da qitə təşkilatları var və Avropa Uşu Federasiyası, Uşu Kung Fu Federasiyası hazırda biz hansı ki onların üzvüyük. Azərbaycanda da Azərbaycan Uşu Federasiyası həm Dünya Uşu Federasiyasının təmsilçisidir, həm də Avropa Uşu Kung Fu Federasiyasının təmsilçisidir. Yarışlar həm döyüşlər üzrə gedir, həm də formal komplekslər üzrə. Yəni biz onlara kata da deyirik, taolu da deyirik, ikincə. Bu yarışlar üzrə bizdə əsasən sanda və çində döyüşləri üzrə idmançılar iştirak edir. Çünki bizdə ənənəvi növlər üzrə idmançılar hazırda yoxdur. Əsasən bizim gənclərimiz döyüşləri üstünlüyü verdikləri üçün yığma komandanın da tərkibi əsas döyüşçülərdən ibarətdir. Qeyd edək ki, Avropa Çempionatı noyabr ayında Yunanıstanda təşkil olunacaq. Gənclərin dünya birinciliyinə isə dekabrda İndoneziya ev sahibliyi edəcək.